Salam, kanalıma xoş gəlmisiniz. Bu gün sizlerle çox asan, sadəcə su ilə hazırlanan, pambıq kimi yup yumşaq bulğu hazırlayacağıq. Keçəy hazırlanma qaydasına. Yoğurma qabımıza 2 stəkan ilıq su əlavə edirik və üzərinə yarım xörək qaşığı yaşmaya əlavə edib qarışdırırıq. Mayanın aktivləşməsi üçün üzərinə 3 üç xörək qaşığı şəkər tozu əlavə edirik. Əgər sizdə yaşmaya yoxdursa, quru mayadan da istifadə edə bilərsiniz. Və bu arada 2 stəkan su əvəzinə 1 stəkan su, 1 stəkan südtdən də istifadə edə bilərsiniz. Belə yaxşıca qarışdırdıqdan sonra üzərinə 1 stəkan duru yağ, 2 yumurtanın ağını, sarılarını üzəri üçün saxlayırıq və yaxşıca qarışdırdıqdan sonra unumuzu üzərinə əlavə edirik. Hardasa mənim 1 kilo 200 qram unum getdi və üzərinə 2 çay qaşığı duz əlavə edirik. Qeyd etdim ki, unu yavaş-yavaş əlavə etmək lazımdır ki, hər kəstə ərzaqların miqdarı fərqli olur. Azca elə yaxşan xəmir yoğururuq. və xəmirimizi mayalanmağa qoyuruq. Əgər İstəyirsiniz ki, xəmiriniz daha da hamar, yup yumşaq olsun, sonda 50 qram otaq temperaturunda kərə yağı əlavə edib bir az da elə yoğura bilərsiniz. Kərə yağının əvəzinə duru yağ da istifadə edə bilərsiniz. Artıq xəmirimiz mayalandı. Xəmirimizin havasını alırıq və dəzgahımızın üzərinə qoyuruq xəmirimizi. Bu kimi videoların davamının gəlməyini istəyirsinizsə, hələ də kanalıma abunə değilsinizsə, abunə olmağı, videolardan xəbərdar olmaq üçün zili açmağı və videolarımı sona qədər izləməyi unutmayın. Dəstəy olan hər kəsə təşəkkür edirəm. Çox sağ olun. Yaxşı ekib varsınız. Belə. Xəmirimizi toparlayırıq və iki hissəyə ayırırıq. Normal böyüklüklükdə kündələrə ayırırıq. Bu bulquları ürək açığılığı ilə uşaqların məktəb çantalarına qoya bilərsiz. İstədiyiniz istədiyiniz içlikdən də istifadə edə bilərsiniz. Biz də həmişə dediyim kimi pendirli içlikdən istifadə olunur, amma bu səfər fərqlilik olsun deyə içərinə şokolad da qoydum. Uşaqlar şokoladlımı daha çox bəyəndi. Və ilk gündəmlə başlayıram yaymağa. Hazırlamağı da çox asandır. Çox vaxt aparmır. Kündələrimiz biraz gəldikdən sonra əlimizlə biraz açırıq və içliyimizdən kündələrimizin daha doğrusu yaydığım kündəmin içinə qoyuram. və ucunu birləşdirirəm. Əllimlə kənarlarından basıram ki, bişərkən ağzı açılmasın və sonda da belə. Basıram tən ortasından və bişirəcəyim soba listinə əlavə edirəm. 10-15 dəqiqə dinləndikdən sonra üzərinə yumurtanın sarısını çəkəcəm. Bu isə şokoladlı içliyimdir. İntəhə yəni, əvvəl şokoladlı siz də istifadə etməmisinizsə, hazırlamamısınızsa, hazırlamağınızı tövsiyə edir edirəm. Həqiqətən də uşaqlar çox bəyənir şokoladını. Mən az hazırlamışdım, 5-6 ədəd hazırlamışdım, amma uşaqlar çox bəyəndi. Yenə hazırlayanda şokoladlı hazırlayacam. Belə üzərini yumurta sarısı ilə daha doğrusu yumurta sarısını çəkirəm üzərinə. İstəsəniz üzərinə sadə də saxlaya bilərsiniz. Məndə çörəyot olduğu üçün çörəyotundan istifadə etdim. Sizdə küncült varsa, küncültdən də istifadə edə bilərsiniz. Əvvəlcədən qızdırılmış 180-190 dərəcəli sobada üzəri qızarana kimi bişirirəm. Videomu bəyəndinizsə, bəyənməyi, şərhlərlə fikirlərinizi bildirməyi unutmayın, çünki sizin fikirləriniz mənim üçün həqiqətən də çox əhəmiyyətlidir. Artıq bulqularımız hazırdır. Biraz soyumağa qoyduqdan sonra əvvəl şokoladlı olan içlikdən prov edirik. Yup yumşaqdır görürsüz. Ağzı bağlı qabda qalanda heç də bayadlamır, yup yumşaq qalır. İzlədiyiniz üçün sağ olun, gələn videolarda görüşmək üzrə.